Salam hörmətli izləyicilərimiz, Milli TV-nin xəbərlər buraxılışı sizlərlədir. Ucar rayonu ərazisində avqustun 17-si saat 11 radələrində bir nəfər şəxsin elektrik dirəyindən yıxılması və almış olduğu xəsarət nəticəsində ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Bu barədə Ucar rayon prokurorluğundan mətbuata xəbər verilib. İlkin araşdırmalarla müəyyən edilib ki, rayon sakini 1954-cü il təvəllüdlü Nəbi Əliyev yaşadığı evə gələn elektrik xəttini düzəltmək istəyərkən, ehtiyatsızlıqdan cərəyan vurması nəticəsində dirəkdən yerə yıxılaraq almış olduğu bədən xəsarətindən hadisə yerində ölüb. Faktla bağlı rayon prokurorluğundan araşdırma aparılır.